Qeyd olundu, o müqavilələr dəyişdirilir. Dəyişdiriləndə 2000, 3000 manat hər dəfə bina artıq başa çatana qədər o şəxslər pul alırlar. Bundan sonra tikinti şirkətin sahibləri orada xidmət haqqı qoyurlar 200 manat, 250 manat, 300, 350 manat. İnsandan pul yığırlar və heç bir hesabat vermirlər ki, o pullar kommunal xidmətlər adı altında necə xərclənir. Yəni bunların hamısını qanunverici qaydasında tənzimləmək olar.